Çin Xalq Respublikasının sədri Çinpin Respublika günü münasibəti ilə prezident İlham Əliyevə təbrik məktubu ünvanlayıb. Təbrikdə deyilir ki, hazırda Çin-Azərbaycan münasibətlərində fəal inkişaf dinamikası müşahidə olunur. Ölkələrimiz hər iki tərəfin əsas maraqlarına aid məsələlərdə bir-birini dəstəkləyir. Bir kəmər, bir yol müştərək layihəsi üzrə ölkələrimizin əməkdaşlığı dərinləşməkdə davam edir. COVID-19 pandemiyasına qarşı birgə mübarizədə nəzərə çarpanıq nəticələr əldə olunub. Çin Azərbaycan münasibətlərinin inkişafına xüsusi əhmiyyət verdiyini vurğulayan S. Çinpin deyib ki, iki tərəfli dostluq və əməkdaşlıq münasibətlərinin daha da inkişaf etdirilməsi üçün birgə səylər göstərməyə hazırdır.